Salam rayon Blaqafşorun qalayın əzizləri. Abşon rayon Masazır qəsəbəsi, Masazırın girişində 2 sot yarımın içərisində yeni bir gözəl həyət evimizə göstəririk. İndi biz hal-hazırda evin həyətində. Evimizin sənədləri tam qaydasındadır. Qubçası var, suyu, işığı daimidir. İndi gördüyünüz kimi ətraf tam yaşayışlıdır, rahatçılıqla həyatda. Bir 4-5 maşın yerləşər. İndi biz daxil oluruq evin içərinə. Evimiz monolit betondur. E, 4 daşıncə üstündə tikilib biz dağlı ev inşaisənə. Qoşa daşdan tikilib, kubikdir. 1-ci mərtəbəsində 2 otaq, 1 sanitar qovşağı, 1 mətbəximiz var. İndi biz başlayırıq evimizin qonaq otağından. Bu 1-ci mərtəbəsində olan qonaq otağıdır. Evimiz yenincə təmirdən çıxıb evdə yaşayış olmayıb. Monolit betondur 1-ci mərtəbəsində, 2-ci mərtəbəsində aralar aralar monolit betondur. bu mətbəxdə. İndi isə keçirik birinci mərtəbədə olan bu bu bir yataq otağıdır. Birinci mərtəbədə olan sanitar qovşağıdır. Bu sanitar qovşağdır. Gördünüzsüz ki, evimiz həqiqətən çox yüksək səviyyədə təmir olunub. Dediyimisi kimi qoşa daşdan tikilib, kubiklə tikilib. İndi isə qalxırıq ikinci mərtəbəyə. İkinci mərtəbədə 4 dənə yataq otağı var. 2 otağımız aşağıdadır. 4 dənə yataq otağı ikinci mərtəbədə və sanitar qovşağı. İndi biz başlayaq. İkinci mərtəbədə olan sanitar qovşağından. İnim yaxınlığında məktəb, bağça fəaliyyət göstərir. Bu sanitar qovşağıdır. İndi isə kəsərik. Bu bir yataq otağıdır. Dəyimiz kimi əsas yolun üstündədir. Bu bir yataq otağıdır. İkinci yataq otağıdır. İkinci mərtəbədə. İndi isə üçüncü yataq otağına keçirəm. Üçüncü yataq otağıdır. İndi isə keçirəm. İkinci mərtəbədə olan dördüncü yataq otağım. 4-cü yataq otağı. 4-cü yataq otağının açıq balkonu var. Kanalımıza abunə kö növbəti mənzillərimizi, evlərimizi görə bilərsiz. Sağ olun.